ölkə ərazisində hava şəraitinin kəskin dəyişməsi öz fəsadlarını göstərməkdədir. Şiddətli küləyin təsirindən Kürdəmirdə ağac park vəziyyətində olan avtomobilin üzərinə aşıb. Hadisə nəticəsində VAZ-2106 markalı avtomobilə ciddi ziyan dəyib. Baş vermiş insident zamanı xəsarət alan olmayıb. Şuşa, Kəlbəcər və Laçında qar yağıb. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru bildirib ki, yanvarın 8-də Şuşa, Kəlbəcər və Laçında qarın yağması davam edəcək. Ara bir duman olacaq. Hazırda şərq küləyi əsir. Küləyin sürəti saniyədə 3-8 metrdir. Havanın temperaturu 3-6 dərəcə şaxta təşkil edəcək.